Aydan Axunzadə, bu qədər. Yaxınlaşın mənim yanıma. Aydan Axunzadə çox çətin mübarizəyə qatıldı. Aydan Axunzadə bugün tək başına mübarizə apardı. Və mən elə başa düşürəm ki, şounun sonunda maraqlı bir açıqlama verdi. Dedi ki, nə qədər hazır olsam da və özümü sınamaq istəsəm də burada, bugün mənim bura çıxışım mənim üçün təsadüf idi. Və məntiqi olaraq da dedi ki, mən istəyimlə çıxsaydım, əvvəlcədən açıqlayacaqdım hədəfimi. Amma o halda ki, məni özləri atdılar ortaya. Mən onda bu adı açıqlamayacağım və sona qədər də sözün üzərində dayandı. İndi gəlin baxaq görək, tamaşaçılar nə deyir? Kimi çıxartmaq hüququnu verir və ya ümumiyyətlə vermir Aydan Axunzadəyə? Bütün diqqətlərimiz bu dəqiqə ekranlara, hamı həyəcan içindədir. Ranar, Xəyalə, Səmra, Mənsur, Dilarə, Sərxan, Nazilə, Ramil, Xose, Talih, Samir və Aydan Axunzadə. Tam %72% səs. Aydan Axunzadə. Sözünüzün, ismarıcınızın və üzərinizdə qurulan oyun qələbə çaldı. Amma sizin sözləriniz bugün təsirləndirici olmadı ola bilsin. Mənə elə gəlir ki, hədəf açıqlamamağınız bir növ sizə bugün problem yaratdı. Amma yenə də fikirləşirəm, bugün siz uduzmadınız. Sizi uddular, belə deyim. Bilə-bilə sizi buradan kənarlaşdırdılar. Və diqqətlə bizim bu şounu qaçıran insanlar, YouTube kanalımızda diqqətlə baxsanız, şounun ən axırıcı dəqiqələrinə qədər o insan açıq etiraf elədi. Bunu quran insan açıq etiraf elədi ki, bunu mən eləmişim. Bilə-bilə. Baxın və hər şey özünüz başa düşəcəksiniz. Aydan Axunzadə, mənim üçün çox çətindir sizinlə vidalaşmaq. Ona görə ki, nəinki yenə deyirəm, sizə çox böyük hürmət bəsləyirəm, çox böyük bir sevgi ilə. Amma eyni zamanda hesab edirəm ki, bugün maşın ətrafında biz itirdik. Çox savadlı, bilən, məntiqi düşünən bir insanı itirdik. Maşın əldən getdi. Sağ olun, Nəzim. Sağ olun, biz vidalaşırıq və əlbəttə ki, hamımızın intriqa bildiyimiz bir məsələ var. Siz dediniz ki, qalsam da adı çəkəcəm, qalmasam da. Deyəcəksiniz mi yoxsa? Sözümün üstündə duraraq deyirəm ki, bu Nazilə xanım səfərliydi.